Salam, bu videoda MİQ 2026 imtahanında qeydiyyatdan keçərkən qarşılaşdığınız sualları cavablayacağıq. Birinci sual, müəllim, imtahan ödənişlidirmi? Bəli, bu il imtahan ödənişlidir və imtahanın ödəniş qiyməti 60 AZN-dir. İkinci sual budur ki, ödənişi nə zaman və necə eləyəcəyik? Ödəniş onlayn formada kart hesabınız vasitəsilə olacaq. Bu barədə videolar Ağabəyli İslamədin YouTube kanalına yüklənilib. Həm qeydiyyatdan keçmə videosu, həm də ödənişlə bağlı videolar. Təbii ki, ödənişi nə zaman eləyəcəyiniz barəsində məlumat verim. Siz qeydiyyatdan keçəndən sonra sizin şəxsi səhifənizə qeydiyyatdan keçdiyinizlə bağlı təsdiq gələcək. Təsdiq gələndən sonra ödəniş olunacaq. Yəni təsdiq gəlməmiş qeydiyyatdan keçən zaman ödəniş eləmirsiniz. Bəlkə siz təsdiq gəlməyəcək, nəsə düzgün getməyən bir şey var. Ona görə təsdiq mesajı gələndən sonra artıq siz ödəniş eləyə biləcəksiniz. Üçüncü sual odur ki, kimlər ödənişdən azaddır? Bu 5 kateqoriya ödənişdən azaddır. 1. İlk dəfə MİQ imtahanı verən şəxslər. 2. Şəhid ailə üzvləri. 3. Veteran adını almış şəxslər özləri, veteran adını almış şəxslər, ailə üzvləri yox. 4. 50'li olan şəxslərin özü, ailə üzvü yox. 5. Sosial yardım alan, ünvanlı sosial yardım alan ailənin üzvləri. Bu 5 kateqoriya ödəniş eləməyəcək. Əlavə suallarınızı videonun rəy bölməsinə qeyd edə bilərsiniz. Növbəti videoda onları cavablayaq.